Avropa qitəsinin düzəlişləri. Piriney yarımadasında Meseta yaylası, Alp dağlarının cənubunda Apennin şimalında Po bayaqda Padan ovalığı, Karpat dağlarının qərbində Orta Dunay ovalığı, cənubunda və Qara dənizin qərbində Aşağı Dunay ovalığı, Kiçik Asiya yarımadasında Anadolu yaylası, Qara dənizin şərqində Kalxida ovalığı, Qafqaz dağları arasında Kür-Araz ovalığı, Xəzərin şimalında Xəzəryan ovalığı, Şimal və Baltik dənizi sahillərində Almaniya-Polşa ovalığı, Karpat və Ural dağları arasında Şərqi Avropa düzənliyi. Şərqi Avropa düzənliyinin tərkibində Valday yüksəkliyi, Dnepr boyu yüksəklik, Orta Rusiya yüksəkliyi, Volqa boyu yüksəklik və Stavropol yüksəkliyi.